İran rejimi irqicasıdır. Cinayəkardır. Türkün qanını tökən cinayəkardır. Bu gün də Azərbaycan türkünün qanını tökür. Bizim gənclərimizi zindanda sürüdür, millətimizi sürüdür və çox çalışırlar ki. Bir dənə bir hava gələcək Azərbaycan Respublikamızdan, millətimizdən onun da qarşısını almaq üçün qorxuruq. Atınlar Çıkıntılarla yıkılan biz Saat bire biz on bire Geriye attımla biz iller çapır dört nala. Kim gırla kim galah Atımızla baş başa Mışıl mışıl yatan biz İller çapır dört mala Kim kırla kim gala Atımızla baş başa Mışıl mışıl yatan biz Ne kadar sürecek bu durum yeter usandık biz var olsun Dönüp yumruğa söyle bir daha Gidilip görünen elimiz bir olsun Hey uyuyan, ulusun uyan El için vuruşan eller var olsun Dönüp yumruğa söyle bir daha Elimiz bir olmuşsun <laughs> yabancı laboratorları da olan biz ya dilli makinalarla Alimlerimiz, beylerimiz sıkış elədiler ama bir şey var da en büyük Eliza Bey e de söylediler ki Mezar üstünde çıkış olmaz ancak Azerbaycan'ın kuzeyinde de öyle görünür ki halb hava taralı protokollara görə. Ney məsələsi və bütün Azərbaycan məsələsi bəzilərin ağızlarından belə havalar çıxmışı. Bu da hulyadır. Azərbaycanın bir böyük əsbu yahud milləti 3 min il dövlətsiz yaşayır. İndi də meydan oxuyur 400 milyon ələbə. Ya o bu tut deyə. Hansar məsələ burdadır ki? Toydaşlarımız söylədilər ə təhsiləri yaptı. Yəni bu günlər demək 20-ci ərzərin il dövrüdür. İndi Səddərxan haqqın, onun haqqında danışmaq olar, Qiyabanı haqqında da, onlar da analiz edir yoqlar. <laughs> Və <Ve> peşəvəri yazım çıxar. <laughs> Düz deyəndə, eee, sosialist kolloq, kommunist kolloq amma peşəvər həmişə bir şey deyib, de, onu yazırlar. Tehran'dan qayıdanda da qawanla barışandan sonra deyir ki, mən aşağı sinifdə <laughs> həmişə o sinifində də yana, deyir ordaqılar filan. Mən o sinifdə, bu sinifdə Əslində bizim Azərbaycan Respublikasında, bu günkü cümhuriyyətdə də, Azərbaycan güneyində də bu hərəkətin yükünü daşıyan orta sinif aşağı sinifdir. Millət olub deyəsən. Və yəni olub Azərbaycanın, Azərbaycanın güneyindən də, Azərbaycanın güneyindən də sait kimi adamlar olubdu, baş nazir də olub. Doğub, Demək ki, Tehran'da e, 21 avaz hərəkətindən sonra liderləri tüfləri tutdurdu. Hepsiz becana dilinde, yabancı dilinde danışırsınız. O nə dil? Özü də türk dilidir. Opa Türkləri qurturdu əradan. Nə o becana dilidir, <laughs> yabancı dilidirsə. <laughs> Bəylər, düşman farsdır. Öldürülən Azərbaycan türküdür. Kişəvər də onların biridir. Davad adam savaşda, mücadilə də dava da dav davam edir. Bu günləri bizi hər tərəfdən sıxan fars davamlı sığır, Kürd ordan gəlir, Erməni burdadır, rus başdadır. Amerika da Alyansında olduğumuz batı dünyasında Amerika da Amerika'da başa düşür. Bir şevəri hərəkəti zamanında başa düşməyib. O hərəkətin sənədlərini verəndə de dedilər arxivlər yandı. Hüsrəddin sənədlərini verirlər. Bəs nə oldu özü torbasıpti? Mən söyləyirəm biz o Alyansdıq azadlıqdan, demokratiyadan belə ancaq söhbət bundan addı ki, şey. bu günləri Azərbaycanın düneyində olan, orada yaşayan insanlar nə qədə ölməlidilər, nə qədə qan verməlidilər, nə qədə işkəncə olmadılar. Bu cinayətkar bu rejimin əli ilə irticacı, bu pişəvəri irticaya qarşı idi. Eşisinlər, qulaqlarını atsınlar. İrticacı, şovinist, terrorist, adam öldürən Amerika onu təmizə çıxarda bilməyəcək. Əli qanlıdır. 21 azərdən öncədən dəli qanlıdır. İndi də alıq anladı. Və pişevərlərin bu günləri adı çəkilirsə, ona görə ki şey, 21 Azar yaşayırsa, hərəkət yaşayır. Millət yaşayır. Azərbaycan əsaretdədir. Və bu millətin adı o zaman Stalin də, Qavam da, Məhəmmədrizə də hamısı. Burada bir sensura qoydılar. Sensura var idi. Tətbiq etmişdilər. Ana dili deyirdilər. Türk dili demirdilər. O türk idi. Və bu günləri bu davanın bel sütünü idi. Türklük idi. Türk millətidir. Yəni açıqcasına. Əgər o zaman hansı çəkincələr vardı, hansı çətindir bu günləri bizim nəsil bunu açıq deməlidir. Azərbaycanın milli hərəkatı irticacı deyil. Dini istismar etmir, məzhəbi istismar etmir. Azərbaycandakı milli hərəkət dünyəvi hərəkətdir, ürfü hərəkətdir. Bu günləri adamların ağzından çıxır. Ona görə ki eşik kimi bir şey çıxıb sünnilərə qarşı biz də şiiyyəyə gedək qoşulaq fars dövlətinə gedək şiiyyətini dəvaz edək biz şiiyyətə qarşı dəyirik biz dinə məzəbə qarşı dəyirik amma irtcizata dəyirik bu bölgədə ömrü çox uzun olmuş lənə salmış qabığı demək ki çox qalınlamış qarışmamış bir irtcizacılıq var irtcanı da gətirirlər onda demək ki xumeyni çıxır o cinayətkar çıxır azərbaycanın demək ki cündeyində də qan tökür Demek ki öz yandaşını da öldürür ve ondan sonraki beyler, hanımlar dikkat edin. İran adlanan yerden Fars şavın ismi yüz tane zurda girir. Ve bu günleri o rejimin içinden çıkan Azerbaycan Türkçünü Tebriz'e kanı tökenler durup ilimli kanat olurlar. Bizimkiler de tezel salırlar ki yeşil geldi, ay balan dünenleri kara gelirdi, gün başka tür gelirdi, bugün de yeşil gelir, sabahta ayrı bir şey çıkartacaklar. Ayıp olmalıyım. Yəni bu günləri yaşıl olan dünən Təbrizdə yüzlərcə, minlərcə bizim adamımızı qırıb đi, insanlarımızı dirir. Bu Pişəvəri hərəkatının canı cəhərində bir şey var. Bu yol davam etməlidir. Bu yol gedilməlidir. Yoxsa Allah rəhmət eləsin, ağladığımız küçəcəhdi, filan elədi. Nə oldu? Pişəvəri yaratdıqlarını irtica bir gündə dağıtdı. Şavnis bir gündə dağıtdı və Təbrizə girəndə Pişəvəri hələ Tehran'dan qayıtmamışdı ki, əmr olundu qendarmeriyə ki, tutun, basın, vurun, kəsin. Şəvər yazırında, öldə yazır. Ona görə də, bəylər, Azərbaycan Respublikasında da, bax baxın bu günə bax, bax, bax bizlərdən sonra kim var burada? Niyə yoxdur bu məsələ? Kimdir? Heydər Əliyev bu hərəkətə qarşı döyüdü. Əbilvəz Əcisməyə qarşı idi bu hərəkət döyüdü. Başbu millətin üründə gedən, başında gedənlər hamısı özünü Təbriz sevgisi ilə yaşadıblar. Günəy sevgisi ilə yaşadıblar. Hərəkət Təbriz adı ilə gedirdi burada da bu cür hürriyyəti bərpa ediblər yenidən. Bəs onda bu gün də kişəvəri də güclü yaşamalıdır. Azərbaycan, Azərbaycanın 20 azər hərəkəti diri yaşamalıdır. Çərçivə bəlli olmalıdı da sabahları mə bu da çıxışlara vaxtımız gəlib ağlamayalım ki, kimsə kabinist oldu, kimsə irticadiş oldu, açıq çərçivə açıq olmalıdı. Hərəkət, milli hərəkətdir. Pişəvəri əgər o gün deyə bilməyibsə, əgər o günləri, əgər o günləri Türkiyə demək ki, yardıma qoşmayıbsa, hansı çətinliklər yaradacaq? Bu günləri o tarixi yazmaqdan da çətinlik çəkirlər. Respublikadan, qardaş respublikadan bu gün ayıq baxmalıdılar. Onlar bilməlidilər ki, yardıma boşaldılar. Azərbaycanın quzeyində bilməlidilər ki, bu hərəkət davam edir. Sən Azərbaycanın quzeydə Azərbaycanın balaca bölümünü götürübsən. Azərbaycanın bütün ordadı, Böyük ordadı, 35 milyon ordada sərarətdədir. Qardaş yardıma qoşmalıdır. Heç kəs biz təbil çalbırub, savaş dava səbili çalmırıq. Ancaq bu gün dünyada danışmaq lazımdır. 35 milyon insanın haqqından. Beylər, sözü uzatmayım. 35 milyon insan, qadın, uşaq, böyük, kiçik, nə adın mörsü qoyun. Hüquq və bəşər deyirsiz, insan hüquqları əlindən alınır. Azadlıq deyirsiz, əlindən alınır. İnsanlar nə deyirsiniz? İşi əlindən alıb. İşi yox, çörəyi kəsilir, işgəncə olur. Dinlə. Nə deyirsiniz? Hər dəyə biri də ismarolub. İstismar olub. Məzhabi də ağası da din havasında Şəhriyyətmədarını öldürüb. Ağayı Şəriyyətmədarı. Ruhun şad olsun. Buyur vaxtın hökumətinə, bir şəbəri hərəkətinə qarşı çıxdın. Öz əlinlə öz qəbrini qazdın. Millətə qarşı olan axırda taleyi çox acı olur. Tehran rejimi irqicasıdır. Cinayətkardır. Türkün qanını tökən cinayətçidir. Bu gün də Azərbaycan Türkünün qanını tökür. Bizim gənclərimizi zindanda sürüdür, millətimizi sürüdür və çox çalışırlar ki, bir dənə bir hava gələcək Azərbaycan Respublikamızdan, millətimizdən onun da qarsını yazın üçün qorxuruduq. Və gətirsin, şürdü başımıza mindirsin, fars dəstəhləsin, millətləri bir-birinə salsın və bizim də adımız Hələ də çiçəvrdən, qabaqdan da öncədən Səddərxandandan da adımızın səziyyətələb qalır. Ay balam, biz səziyyətələbik. Biz farsla bir yerə getmək istəmirik. Bizi irticiyə aparırlar, bizi zülməyə aparırlar, cinayətə aparırlar. Bu farsa biz yaxamızı bir də verməməliyik. Fars dövlət dövlətlərindən bütün fars türk deyil. Türk imperiya yaradan ədalətli olar. Ədalətli olub. Fars baxın görərdə, artıq arapartı çoxdu bu milləti. Ona görə də çiçəvrini yaxşı oxumaq lazımdır. Başa düşmək lazımdır. Tənqid etməkdə olsa da Səddət Xanı da xiyabanında, pişəvər də tənqid ediləsi çox şeylər var. Amma bir şey var. Onlar zamanında millətin sevgilisi idilər. Millət onları sevirdi. Millət onların dalıca gedirdi. Ona görə də onların yolunu bu günləri biz çox şeylər gördük. İrticanı gördük, çaçılığı gördük, kommunizmi gördük. Ancaq bir yola gəldi yetişdik ki, vətənpərlik, xərbərlik Millətsevərlik bizim yolumuzdur. Gələcəkdə bizləndir. Hamınıza uğurlar olsun. Sağ olun. Sağ təşəkkür. Sağ olun. Tehran rejimi irticacıdır. Cinayətkardır. Türkün qanını tökən cinayətkardır. Bu gün də Azərbaycan türkünün qanını tökür. Bizim gənclərimizi zindanda sürüdür, millətimizi sürüdür və çox çalışırlar ki, bir dənə bir hava gələcək Azərbaycan Respublikamızdan, millətimizdən onun da qarşısını almaq üçün qorxurlar.